Jurnalist və ictimai fəal Anar Abdullaya 15 sutka inzibati həbs cəzası verilib. O, xırda xuliqanlıq və polisin qanunu tələbinə tabi olmama maddələri ilə təqsirli bilinib. Jurnalist məhkəmədə bu iddiaları rədd edib. Anar Abdulla dünəndən saxlandığı polis idarəsində zorakılığa məruz qaldığını deyib. Onun yaxınları qərarın əsasız olduğunu və apellyasiya şikayəti verəcəyini bildiriblər. Yaxınları Anar Abdullanın Facebook hesabından yazdığı fikirlərə görə cəzalandırıldığını deyir. Polis də, Anar da deyir ki, o sosial şəbəkələrdə yazdığı şərhə görə həbs olunub. Yəni, sadəcə həmin şərhlə bağlı polis deyir ki, biz profilaksik söhbət üçün çağırmışdıq, amma bölmədə Anar ünvansız söyüşlər söyüyüb və polislərin də əmrinə tabi olmayıb, ona görə protokol tərtib edib onu tutmuşdular və bir gündə məhkəməyə təqdim ediblər. Daxili İşlər Nazirliyindən təzyiqlərlə bağlı deyilənlər təqdim olunub.